Qeyd edək ki, təkanlar, Quba, Xaçmaz, Şabran və Siyəzəndə 6 bala yaxın, Sumqayıt, Abşeron yarımadası və ona yaxın ərazilərdə 5,5 bal gücündə hiss olundu. Paytaxt sakinləri arasında zəlzələni hiç hiss etməyənlər də oldu, gecəni çöldə gecələyənlər də. Vətəndaşların zəlzələ ilə bağlı təəssüratları var sıradakı süjetdə. Dünən zəlzələ oldu gecə saatlarında. Hiss elədiniz mi? Bəli, gecədən çöldə qalmışıq. Evə gəlmədik səhər saatlarına qədər. Bütün məhəllə demək olar ki, hamı çöldə qaldı. Hiss elədiniz mi dünənki zəlzələ? Yox, yox. Bəs qonşulardan çıxan oldu mu çölə? Yox, yox, heç kim. Səsini heç eləmir. Bina evində qarsız həyət? Həyət evində. Mən yerimdə sadəcə uzanıb kitabımı falan oxuyurdum. Bir də gördüm qonşular qapını döyürlər. Hətta biri mən az qal evdən çıxarıb çölə atmağa çalışırdı. Sumqayıtın Hacı Yanfın qəsəbəsində qalıram. Yəni bina evi həyət evi. Bina evidir. Yəni bina ikinci mərtəbə. Birinci mərtəbədir. Bina evində həyət evinə nisbətən daha yaxşı belə hiss olunur, amma nədənsə mən hiss eləmədim. Gecə nə ilə evdə keçirdiniz? Bəli, bəli, heç bir qorxulu yox idi. Bağda idim, orada hiss olunmadı. Xaricdən də mənə zəng oldu ki, Bəs eşitdi zəlzələdir Bakıda. Amma birdən zəlzələ baş versə müəyyən bir hazırlıq görmüsünüz? Təbii, çıxıb xarici yaracaq da, uzaqlaşacaq evdən. Uçanda da başımıza uçmasın. Xəbərim olmayıb. Yatmışdınızmı? Yox, yox. Necə? Ümumiyyətlə səs edin. Yox, telefonda gördüm. Mən heç xəbər də tutmamışam. Zəng eləyəndə eşitdim ki, zəlzələ olub dedilər. Bina evidə, həyət evidə yaşadım. Bina evidə, 9 mərtəbəli. Aha, 9-cu mərtəbədə heç nə istəyirəm. Evet, heç nə.